Qara Qarayev, Gənclik mahnısı. Nazim Əliverdibəyev, Qartal balası. Thank you.
Hörmətli xanımlar və cənablar, bugün bu möhtəşəm zalda fantastik bir yubiley keçir. Hər adama nəsib olur, nəyə olmayın. Siz bu 90 illik idi, indi hamısına Allah cansal vurulursun. Bu insanlarla bir yerdə yüzülüyü də qeyd edirik. Mən çox istəyərdim. Amma mən onu bilirəm ki, Gülbür adı məktəb həmişə var. Var idi, var və olacaq. Ona görə ki, onun əsasını dahi üzəyir deyib oldu. Və ayrıca ola bilməz. Və bir gün bu salda gözəl insanlar oturur, gözəl musikçilər, bizim cəmiyyətimizin qaymağı, əksəriyyəti bir-bir adlı məktəbin bitiriblər. Və biz bir gün belə konsertimizi qurmuşuq ki, bizim bağlarımızdan başlandı konsert və indi mənzulara söz veririk. Onlar indi bir kismi bizim görkəmli mənzumlarımız çıxışa edirik. Ona görə ki, bizim mənzumlarımız çoxdur. Bütün dünyada faktiki bu bizim Bülbül adlı məktəbin mənzumları yaşayır. Və bugün bir balaca kismi sizin yanınızda ifa edəcək və sizin diqqətiniz üçün məncə xoş olacaq çox lazım olaraq və mən çox sizdən razıyam, çox böyük minnətdarlığımı bildirirəm ki, siz bugün hamınız buradasınız. Çox sağ olun ki, siz varsınız.
İfa edir əməkdar artist Nərgiz Kərimova, konsertmeyster prezident təqayüçüsü Nərminə İsmailova. Thank you.
радость и счастье, осознала, что в этом зале находятся три поколения нашей семьи, которые учились в библейской школе имени Бульбюля. Это моя мама, профессор Керимова, это я и моя любимая дочь. Спасибо огромное!